Xırdalan şəhəri quşçuluq yaşayış massivində yaşayan bir nəfər Abşeron rayon polis idarəsinə müraciət edərək, evdə olmadığı müddətdə mənzildən 1800 manat dəyərində televizor, həmçinin kombi aparatının naməlum şəxs və ya şəxslər tərəfindən oğurlandığını bildirir. Eyni məzmunlu şikayətlərlə müraciət edən həmin ərazidə yaşayan daha 5 sakinin ərizəsi polis idarəsində qeydiyyata alınıb. Onlar da evlərindən məişət və ya digər əşyaların oğurlandığını bildiriblər. Aparılan araşdırmalar, eləcə də hadisə yerlərinə baxış keçirilən zaman oğurluqların eyni şəxslər tərəfindən törədildiyi müəyyən edilib. Abşeron rayon polis idarəsinin əməkdaşlarının həyata keçirdikləri təxirə salınmaz əməliyyat axtarış tədbir nəticəsində hadisələri törətməkdə şübhəli bilinən əvvəllər məhkum olunmuş Elşən Musayev, Vüsal Veysəlov və Zakir Əzizov saxlanılıblar. Onlar izahatlarında etdikləri oğurluqları etiraf ediblər. Araşdırmalar zamanı dəstə üzvlərinin mənzil sahiblərinə 20.000 manata yaxın maddi ziyan vurduqları müəyyən edilib. Saxlanılan şəxslər evlərdən oğurladıqları əşyaların bir qismini satıb, əldə etdikləri pulu aralarında bölüblər. Dostum Ramillə Xırdalan şəhərindən 5 və daha çox evlərə girərək televizor, kombi, radiator oğurlayaraq, mənim maşınıma qoyaraq aparıb satmışıq. İçimiz bir yerdə Xırdalan şəhərində evə girib, evdən notebook, televizor, kombi və samovar götürüb mənim maşınıma qoyublar və aparıb satmışıq. Faktlarla bağlı Abşeron rayon polis idarəsində istintaq tədbirləri davam etdirilir. Onlar barəsində məhkəmənin qərarı ilə həbs qətimkan tədbiri seçilib.